Azərbaycan ordusu 27 sentyabr tarixindən etibarən 44 gün ərzində öz ərazilərini işğaldan azad etdi. Müharibəyə könüllü gedən çağrılan vətəndaşlar əmək fəaliyyətini dayandırdı. Eyni zamanda aylarda Azərbaycana koronavirus pandemiyası səbəbindən bir sıra iş yerləri bağlıdır. Şirkətlər işçilərinə attestasiya və digər bəhanələr gətirərək işdən çıxarır. Bəs nə etməli? Neftçilərin hüquqlarını müdafiə təşkilatının hüquqşünası Azər Quliyev bu barədə kanalımıza danışıb. Azər Quliyev deyir ki, müharibəyə çağrılan vətəndaşların əmək haqlarının ödənilməsini qanunvericilik tələb edir. Heç kəs buna görə müharibə iştirakçısına minnət qoymamalıdır. Bu sual son dövrənin ən aktual suallarından biridir. Bildiyiniz kimi Qarabağ müharibəsinə əlaqədə cəbhəyə çağırılmış, hərbiyə çağırılmış işçilərin əmək haqqının ödənilməsi barədir. Və sizin sualınıza cavab olaraq bildirirəm ki, bu yaxınlarda şirkətlərdən birinin nümayəndəsi belə bir hərbiyə çağırmış işçilərə belə bir sanki bir minnət qoyan kimi danışdı və bildirdi ki, biz şirkətimizdən hərbiyə çağırılmış işçilərin əmək haqqını saxlayırıq. Əslində, verilən bu cavab, belə deyək də, bizim əmək məcəlləsinin tələbləri ilə nə uyğundur. Yəni, bunu bir işçilərə qarşı, hərbiyə çağırılmış işçilərə qarşı bir güzəş kimi, təminat kimi şirkət tərəfindən verilmiş təminat kimi qəbul edilməz. Bizim Azərbaycan Respublikası Əmək Məcəlləsində hərbi vəziyyətdə, fövqəladə hallarda, təbii fəlakətlərin qarşısını almaq məqsədi ilə toplanışlara çağırmış işçilərin iş yerinin vəzifəsinin və orta əmək haqqının saxlanılması barədə təminat vardır. Yəni, bu şirkətin təminatı deyil, bu əmək məcəlləsi ilə tənzimlənən bir təminatdır. Və bildirmək istəyirəm ki, və bu təminatda da əmək haqqının ödənilməsində də fərqlər var. Yəni, kimsə götürüb hərbiyə hal-hazırda Qarabağ müharibəsi ilə hərbiyə çağırmış işçilərin əmək haqqını, misal üçün deyirəm də, əmək müqaviləsində olan əmək haqqını ödəyə bilməz. Orta əmək haqqı ilə ödənilməlidir. Yəni, bildiyiniz kimi, orta əmək haqqı adətən əmək müqaviləsində göstərilən əmək haqqından yüksəkdir. Yəni, necə olur? Bir misal çəkim. Yəni, işçinin əmək haqqı tutaq ki, əmək müqaviləsində təqribən bir 700 manatsa əmək müqaviləsində, işçinin orta əmək haqqı haradasa bəzən 1400-1500 manat qədər yüksəlir. Yəni, bu orta əmək haqqı nədən yüksəlir? Məsələn, işçilərin normadan artıq işlədiyi günlərə görədir, gecə vaxtı işlədiyi əmək haqqına görədir, zərəri iş şəraitinə görə olan əmək haqqına görədir, növbə üsuluna görədir və s. hallara görə işçilərin orta əmək haqqı qalxa bilər. Yəni, sözümün nəticəsi ondan ibarətdir ki, bugün hərbiyə çağırmış işçilərin tək əmək haqqı deyil, tək tarif maaşı deyil, orta əmək haqqı sağlanır və bizim bu qanunla tənzimlənmiş bir hüquq normasıdır. İşçilərin attestasiyası necə olmalıdır? Əslində, əmək məcəlləsində işçilərin attestasiyasının keçirilməsi qanunla tənzimlənir. Yəni, burada da bir mənalı olaraq göstərilib ki, əmək münasibətində olan hər bir işçi müəyyən bir dövrdən sonra attestasiyadan keçirilə bilər. Bunun qanunla qaydası belədir. Yəni, əlbəttə, elə işçilər var ki, onlar attestasiyadan keçirilmir. Bunlar kimlərdir? Misal üçün deyirəm, yaşı 18-ə qədər olan işçilərdir, bir ildən az işləmiş işçilərdir, hamilə qadınlardır, şəhid ailələrdir və s. işçilər attestasiyadan keçirilmir. İşçilərin attestasiyadan keçirilməsi isə eyni bir vəzifə üzrə, eyni bir vəzifə, 3 ildən tez olmayaraq keçirilə bilər və 3 dəfə keçirilə bilər. Yəni, tutaq belə deyək də, əgər bir işçi işlədiyi dövrdə 3 dəfə attestasiyadan keçiribsə, 9 ildə 3 dəfə attestasiyadan keçirilə bilər. 9 ildən sonra isə artıq o işçi həmin vəzifə, peşə üzrə attestasiyadan keçirilə bilməz. Attestasiyadan keçirilmənin əsas məqsədi nədir? Həmin işçinin öz vəzifəsinə uyğun olması, biliyinin, bacarının, peşəsinin, peşəkarlığının həmin tutduğu vəzifəyə uyğunlarının yoxlanması, biliyinin yoxlanmasıdır. Əgər işçinin, attestasiyadan keçirilmiş işçinin biliyi tutduğu vəzifəyə uyğundursa, attestasiya komissiyası qərar verir ki, həmin işçi həmin vəzifədə saxlansın. Əgər işçinin biliyi, bacarığı kifayət qədər deyilsə, attestasiya komissiyası qərar verir ki, həmin işçi ilə bağlanmış əmək müqaviləsi ləğv edilə bilər. Digər bir attestasiya komissiyası tövsiyə xarakteri də verə bilər ki, işçinin tutduğu vəzifəyə uyğun biliyi kifayət qədər deyil, o başqa işə də keçirilə bilər. Lakin bu tövsiyə xarakteridir. Və bu attestasiya ilə əlaqədə bugünkü problem nədən ibarətdir? Hal-hazırda bəzi müəssisələrdə işçiləri əmək məcəlləsində nəzərdə tutulmayan
imtihanlardan, testlerden, müsahibədən keçirilir ki, bu da biz hesab edirik ki, eyni zamanda bizim təşkilatın da bu barədə mövqeyi var ki, neftçilərin hüquqlarının müdafiə təşkilatının işçiləri əmək məcəlləsində nəzərdə tutulmayan attestasiyadan başqa digər imtihanlardan, testlerden, müsahibədən keçirilə bilməz. Misal çəkirəm, tutaq ki, hər hansı bir işçi əmək məcəlləsində nəzərdə tutulmayan imtihandan keçmədi. Onunla bağlanmış əmək müqaviləsi necə ləğv oluna bilər? Axı, əmək məcəlləsində imtihandan keçməyən, testlerden, müsahibədən keçməyən işçi ilə əmək müqaviləsinin ləğv edilməsi barədə əsas yoxdur. Əgər belə bir hala yol verilərsə, şübhəsiz işçi məhkəməyə müraciət edib, öz haqqını müdafiə edə bilər. Bizim təşkilat ümumiyyət hesab edir ki, işçilərə qarşı əmək məcəlləsində nəzərdə tutulmayan müddialar, qanunlar, normalar, qaydalar tətbiq edilə bilməz. Əmək məcəlləsində də kifayət qədər normalar var ki, əmək qanunvericinin tələblərini pozan işə götürənlər maddi, inzibati, intizam və cinayət məsuliyyətinə cəlb oluna bilər. Ona görə də bizim attestasiyadan keçirilmə barədə konkret mövqeyimiz ondan ibarətdir ki, əmək münasibətlərində olan işçi hər hansı bir testdən, imtihandan, müsahibədən deyil, yalnız əmək məcəlləsində nəzərdə tutulan qaydada attestasiyadan keçirilməlidir. Neftçilərin Hüquqlarını Müdafiə Təşkilatının sədri Mirvari Qəhrəmanlı deyir ki, hüquqları pozulan vətəndaşlar susmamalıdırlar. Operativ şəkildə məhkəməyə, hüquq müdafiə təşkilatlarına müraciət etməlidirlər. Eyni zamanda Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi də bu problemlərin həlli üçün işlər aparmalıdır. Vətəndaşların özləri də bu istiqamətdə maarifləndirilməlidirlər. Monitoring qiymətləndirmələr hüquq pozuntularının məruz qalan insanların müdafiəsinə biz məşğuluq. Düşünürəm ki, bu insanları ilkin növbədə ən əsas olaraq bizim bu Kanal 13 vasitəsini verəcəyimiz məsləhətlərə diqqətlə qulaq asmalıdırlar və istər təşkilat hüquqşünasının, istər bizim, istər başqa hüquq müdafiəçilərinin yaydığı marifləndirici məlumatları diqqətlə oxumalıdırlar ki, onlar bilsinlər ki, nədən başlayaq. Nədən başlamalıdırlar? Onların hansı hüquqları var? Özlərinin müdafiə mexanizmləri nə cür olmalıdır? Birbaşa ölkə başçısına yazmaqla vaxt itirilir. Yəni ki, biz nədən başlamalını izah eləyəcəyik sizin kanal vasitəsilə, hara, hansı müddətə bu şikayəti etmək mümkündür, nə vaxt sən uduza bilərsən müddət buraxmağına və mən düşünürəm ki, əgər təkcə mənim və həmkarlarımın verdiyi təlimatlardan, verdiyi demək olar ki, marifləndirmədən də əlavə, düşünürəm ki, başqa hüquq müdafiəçiləri də bu sahədə fəaliyyətlərini artıracaqdır. Mütləq haqqı pozulan adam ilkin olaraq ölkə başçısına yox, Heydər Əliyev fonduna yox, o sahə üzrə hədəfə, təsir mexanizminə oran şikayət eləmədi. Çünki təsəvvürlə, ölkə başçısının saytına minlərlə adam yazır hər gün ya da başqa qurumlar. Sən hədəfi tapa bilməyəndə, hansı quruma müraciət eləməyi bilməyəndə vaxt itirirsən. Vaxt keçəndən sonra sənin məhkəməyə müraciət vaxtında bitir. Və bununla əlaqədar artıq əsas təsir mexanizmi olan məhkəmədən istifadə edə bilmirsən. Marifləndirmə, məlumatlandırmaya çox ciddi ehtiyac olur. Həm qanunvericilik şikayət etmə mexanizmini bilməlidir insanlar, həm bilməlidir ki, işsiz qalıbsa əgər işsizlikdən sığorta haqqında qanunu bilməlidir, işsiz kimi məşğulluq dərəcəsinə nə cür növbəyə dayanmalıdır. Hətta mən deyərdim ki, biz boş qoymamışıq o bu OPEC Plus-la əlaqədar həm cəhbədən qayıdanların, həm hərbi səfərbərliyə, yaxud da ki, xidmət vaxtının qutaranların da yəqin problemi ola bilər. Hətta adicə işçilərin də problemi ola biləcək. Onunla əlaqədar bizim marifləndirməmiz gedəcək və ən əsası da narahat elə, ən çox elə, bəlkə də bu klit də bıraxdıq ondan əlaqədər ki, öz vətən qarşısında borcunu yerinə itirmiş, vətənin uğrunda şəhid olmuş, vətənin uğrunda sağlamlığını itirmiş insanların müdafiəsi, sosial müdafiəsi necə qurulacaq? Bax, bu barədə bütün qurumlar yaxşı işləməlidir. Başdan soğudu cavablar verilməməlidir. Dövlət nə etməlidir deyə soruşacaqdım.
Birinci ildə Sosial Müdafiə Nazirliyi izah eləməlidir. O nədən başlamalıdır? Ona görə ki, onun adı Sosial Müdafiə Nazirliyidir. O birinci növbədə o başlamalıdır. Artıq o artıq çoxdan başlamalı idi ki, onlar nədən hansı addımları atacaq? Həmin adamların elə adam var ki, heç işləmirdi. İş yeri yox idi. Onların işlə təmin olunması. Elə adam var ki, məsəl üçün bizdə Şirvan Oil-dan işdən çıxarılmış adam çıxardandan sonra özünü müdafiə eləyincə ona əskər apardı. Mən artıq dövlət neft şirkətinə bununla əlaqədar məktub göndərmişəm. Məşğulluq idarələri Yəni, bir var oğlum işləyən adamlar, işdən bunu aparıblar. Elə adam da var ki, işləmirdi. Könüllü olaraq vətənin müdafiəsindən gedib. Bax, o haqda düşünmədi. Bunların işlərin təminatı, onların müalicəsi, onların ev və yaxud da ki, başqa nəyə kömək eləyə biləcək dövlət? Əsas Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi. Onlar başlamalıdırlar. Artıq Xüsusi sərəncam gözləmədən başlamaqda. Düzdür, Müdafiə Nazirliyi var, onların da öz funksiyaları var. Amma əsas güc, əsas fəaliyyət Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyində olmalıdır. Bəs işini itirmiş şəxslər nə etməlidir? İşsiz kimi necə müavinət ala bilərlər? Azər Quliyev deyir ki, işçi 6 ay ərzində əmək haqqının bir qismini, 3 ay isə işsizliyin müavinətini ala bilər. İşçilərin işsizlərin sığortası haqqında Azərbaycan Respublikasının qanunu tənzimləndi. Bu qanunun məqsədi nədən ibarətdir? Məqsəd ondan ibarət idi ki, əmək münasibətlərində olan, lakin əmək müqaviləsini xitam vermiş və işsiz olan işçilərin dövlət tərəfindən müəyyən təminatların ödənilməsidir. Hal-hazırki qanuna görə hər bir işləyən işçidən, bütün işçilərdən əmək haqqından 0,5% işsizlik fonduna pul tutulur. Eyni zamanda həmin məbləğdə də işə götürən tərəfindən həmin işçinin əmək haqqının 0,5% məbləğində pul tutulur sosial işçilik fonduna, sığorta fonduna. Yəni bu nə deməkdir? Yəni işçi nə qədər pul alırsa, onun 1% məbləğində işçilik fonduna pul köçürülür. Və bu işçilik sığortası kimə şamil olunur? Əslində qanun bu tərəfindən biz həm mən bir hüquqşünas kimi, həm də çox hüquqşünaslar, eyni zamanda neftçilərin hüquqları müdafiə təşkilatı hesab edir ki, Bu qanunda bəzi ədalətsizlik var. Ədalətsizlik nədən ibarətdir? Bu qanun yalnız müəssisənin ləğvi və işçilərin sayının azaldılması ilə, yəni ştatların ixtisarı ilə işdən azad olunmuş işçilərə şamil olunur. Digər işçilərə şamil olunmur. Baxmayaraq ki, bütün işçilərdən bu sığorta pulu tutulur. Biz belə hesab edirik ki, bu qanunun əhatə dairəsi biraz genişləndirilməlidir. Yəni, kimlərə şamil olunmalıdır? Tək ştatların ixtisarı ilə əlaqədə işdən azad olunmuş işçilərə deyil. Misal üçün deyirəm, müqavilə müddəti qurtarmış işçilərə də, attestasiyadan keçməyən işçilərə də və yaxud əmək funksiyasını yerinə yetirən işçilərə də şamil olunmalıdır. Yəni, işçinin iradəsinin asılı olmayan hallarda işdən azad olunmuş bütün işçilərin işsizlikdən sığorta olunmaq hüququ olmalıdır. Yalnız bir əsasdan azad olunmuş işçilərin deyil. Biz ümumiyyətlə hesab edirik ki, ən aşağısı bu da bir işçilərin bir müəyyən təminatıdır və işdən azad olunmuş, ştatların ixtisarı ilə azad olunmuş işçilər ilk növbədə nə etməlidir? Onlar işdən azad olunduqdan sonra bir ay müddətində məşğulluq fondunda qeydiyyata durmalıdır. Qeydiyyata, əgər məşğulluq fondunda müvafiq qaydada qeydiyyata durursa, eyni zamanda ştatların ixtisarı ilə əlaqədə işdən azad olunubsa, əmək kitabçasında təqdim eləməklə onlar ən azı 9 ay müddətində işsizlik sığortası ala bilərlər. Mən hesab edirəm ki, işsizlik sığortası bu maddə ilə azad, bu əsasla azad olunmuş işçilər üçün kifayət qədər normaldır. Misal üçün, nə qədər ala bilər? Bunun müddəti işə düzələnə qədər 9 aya qədər çəkə bilər. Bu 9 aydan ilk 2 ayda işçilər əmək haqqından asılı olaraq əmək haqqlarının 60%-i, növbəti 2 ildə əmək haqqlarının 55%-i, növbəti 2 ayda, yəni 6 ayda isə əmək haqqlarının 50% məbləğində işsizlik sığortası ala bilərlər. Bu, mən hesab edirəm ki, bir normaldır. İşsiz adam üçün bu pul almaq da normaldır. Əgər işçilər təkrar işsiz kimi sığortaya belə deyək də, sığorta pulu alma hüququ əldə edirlərsə və iş tapırlarsa da, növbəti 3 ayda da minimum əmək haqqı məbləğində, yəni 250 manat məbləğində sığorta pulu ala bilərlər.
Biz hesab edirik ki, yenə deyirəm, bu qanun müsbət qanundur və müəyyən mənada ştatların ixtisayı ilə işdən azad olunmuş işçilər üçün yaxşı güzəşt və təminatdır. Lakin hesab edirik ki, bu qanun, bayaq dediyim kimi, digər əsaslarla işdən azad olunmuş və işsiz olan işçilər də şamil olunsa, daha da bir mütərəqqi bir qanun olardı. Hüquq pozulmuş işçilər kimə və hara müraciət edə bilərlər? Şübhəsiz ki, hər bir halda əgər işçi hesab edirsə onun hüququ pozulub, hüququnun pozulduğunu ehtimal etdiyi birbaşa rəhbərinə işə götürən müraciət eləməlidir. Və çalışmalıdır ki, hər bir əmək mübahisəsi qanun nəzərdə tutulan qayda məhkəməyə qədər sülh yoluna həll olunsun, danışıqla yoluna həll olunsun. Bu birinci yoldur. İkinci yol, bilirsiniz, bizdə əmək qanunvericinin dövlət nəzarətini həyata, daha doğrusu ictimai nəzarəti həyata keçirən həmkarlar komitəsi var, təşkilatı var. Və işçi əgər hesab edirsə ki, hüququ pozulub onun və həmkarlar təşkilatının üzvüdürsə, bu halda həmkarlar təşkilatına da müraciət edə bilər. Eyni zamanda üçüncü işçinin müraciət etməli olduğu orqanda əmək qanunvericiliyində dövlət nəzarətini həyata keçirən orqan olan Dövlət Əmək Müfəşri Xidmətdir. İşçi bu orqanada müraciət edib hüquqlarının bərpasına nail olmağa çalışa bilər. Lakin bu şikayətlərin hamısı, bu müraciətlərin hamısı deməli, həm əmək məcəlləsində, həm də mülki prosedur məcəllədə nəzərdə tutulan iddia müddətinə qədər olunmalıdır. Yəni, əgər tutaq ki, işçi işə götürənə müraciət edir, həmkarlar təşkilatına müraciət edir və yaxud da ki, əmək müfəşrinə müraciət edirsə və müəyyən bir müddət keçdikdən sonra artıq o məhkəməyə müraciət edə bilməz. Mən iddia müddətləri barədə də qısa bir məlumat verim. Hüquqi pozulmuş işçi işdən çıxma ilə əlaqədə və digər əmək mübahisələri ilə əlaqədə həmin cavabdeh təşkilatın yerləşdiyi rayon məhkəməsinə müraciət edə bilər. İşə bərpa ilə əlaqədə və digər əmək mübahisələri ilə əlaqədə bir ay müddətində. Lakin əmək haqqı ilə bağlı iddia müddətləri bir ildir. Burada qanunverici daha çox müddət qoyub. Peşə xəstəliyi ilə, əmək bədbəxt hadisə ilə əlaqədə və işçinin sağlamlığına dəymiş ziyanla əlaqədə iddia müddəti isə yoxdur. Yəni, misal üçün deyirəm, tutaq ki, bir işçi işdə xəsarət alır, üstündən 3 il, 5 il keçib. Əlbəttə, bu xəsarəti, 3 il, 5 il əvvəlki xəsarəti qeydə almaq, mübahisələnmək bir çətindir. Lakin burada iddia müddəti yoxdur və işçi istədiyi halda sağlamlığına dəymiş ziyanla bağlı iddia müddəti tətbiq edilmədən məhkəməyə müraciət edə bilər.